Nə olub axı, niyə dalaşırıq cəmaatla? Həmişə deyirəm, deyir ki, hamımız özümüzü məsum bilirik şuur altında. Amma hamımız bu jestləri eləyirik ki, mən günahkarı dua elə. Mən günahkarı dua elə, o məqamda bilirik. Sən də oradan özü günahkar bilirsənsə, biri bəs sənə bir söz deyəndə niyə narahatsan? Deməli, sən içində özü məsum bilirsən, özü belə deyəndə ədasını çıxardırsan, güya sən günahkar, arif ədasını çıxardırsan. Sən özü müəyyən elə ki, səndə bu eyb var da, nə olaraq olandı? Nə olaraq faciə deyil, biri sənə deyəndə sənin bu nöqsanın var, deyəsən ki, hə, düz deyirsən, Allah sənin ölənlərə rəhmət eləsin, bugün səni dua eləyəcəm, çox sağ ol, içdən deyəsən, bu sözü, qəlbdən deyəsən bunu. Bu, çox mühüm bir xüsusiyyətdir ki, əleyhissalam Həmmam xütbəsində bunu bizim üçün xüsusi vurğulayır ki, onlar ittiham olunmamışdan əvvəl öz səhvlərini haqqı etiraf edən insanlardır.